Hər birinizi salamlayıram, hörmətli tamaşaçılar. Saatlarımız 21:00-ı göstərir. Bu isə deməkdir ki, Turizm Plus-da xəbər vaxtıdır. Bugün Azərbaycanda Dövlət Müstəqillik Günü qeyd olunur və bu münasibətlə Dövlət Turizm Agentliyində iclas keçirilib. Dövlət Turizm Agentliyində Fuad Nağıyevin rəhbərliyi ilə 18 oktyabr Dövlət Müstəqillik Günü ilə əlaqədar iclas keçirilib. Agentlik sədri Fuad Nağıyev açılış nitqi ilə çıxış edərək iclas iştirakçılarını bugün münasibətlə təbrik edib və ölkənin müstəqillik tarixindən bəhs edərək 28 il öncə Azərbaycan Sovetinin Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul etdiyini bildirib. O xatırladıb ki, 1991-ci ilin dekabrın 29-unda ümumxalq referendumunda dövlət müstəqilliyi ilə bağlı məsələ müzakirəyə çıxarılıb və əhalinin 95% səs vermədə iştirak edərək ölkənin müstəqilliyinə, suverenliyinə və istiqlaliyyətinə səs verib. Fuad Nağıyev Azərbaycanın müstəqilliyinin möhkəmləndirilməsinin, onun əbədi, dönməz xarakter almasının, ölkəmizin dinamik iqtisadi inkişaf yolu ilə inamla irəliləməsinin, onun beynəlxalq nüfuzunun sürətlə artmasının ümummilli lider Heydər Əliyevin səmərəli fəaliyyəti sayəsində mümkün olduğunu vurğulayıb. Dünən xəbər yayıldı ki, Türkiyənin ən böyük şirkətlərindən biri IAT müflis ola bilər. Ümumiyyətlə, ingiliscə desək, defaulta uğrayıb. Ancaq bu günlərdə, yəni bu gün səhərdən etibarən bu xəbər yalanlandı. Türkiyə saytlarının birində IAT şirkətinin IATA ilə problemlərinin yaşandığı, şirkətin default olduğu ilə bağlı xəbərlər yayılıb. Şirkətin reklam və ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri Devrim Pınar bu xəbəri inkar edib, yalan olduğunu söyləyib. Xəbər həqiqəti əks etdirmir. Şirkətimiz və qrup şirkətlərimiz kommersiya fəaliyyətlərini heç bir problem olmadan davam etdirirlər. Son aylar ərzində Azərbaycanda qolf turizminə böyük maraq var və bu turizm növünün dünyada da təbliğatı genişlənir. Azərbaycan Turizm Bürosu Mərakeş Krallığının Mərakeş şəhərində keçirilən International Golf Travel Market sərgisində ölkəni təmsil edir. Oktyabrın 18-nə dək davam edəcək sərgidə Golf in Azerbaijan stendi altında Azərbaycan Turizm Bürosu ilə yanaşı, ölkənin Dreamland and the National Golf Club kimi golf klubları da iştirak edir. Azərbaycanın qolf turizmi potensialının təbliğ olunduğu stend ziyarətçilər tərəfindən böyük marağa səbəb olub və 2 gün ərzində maraqlı tərəflərlə 120-dən çox görüş həyata keçirilib. Bugünə qədər bir çox sərgilərdə Azərbaycanın turizm potensialı təmsil olunurdu. Bu dəfə Singapurda ilk dəfə Azərbaycanın turizm potensialı təbliğ edilib. Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə ölkəni təmsil edən 4 turizm şirkəti və bir otel Singapurda keçirilən ITB Asia 2019 sərgisində iştirak edib. Stend ziyarətçilərinə Azərbaycanın turizm potensialı, turizm marşrutları, otelləri, milli mətbəxi və s. barədə detallı məlumatlar verilib. 16 oktyabrdan başlayan sərgi çərçivəsində Azərbaycanı təmsil edən şirkət nümayəndələri ilə beynəlxalq turizm şirkətləri arasında B2B formatlı görüşlər keçirilib, təklif olunan müxtəlif turizm məhsulları barədə müzakirələr aparılıb. 2014-cü ildə öz velosipedi ilə səyahətə çıxan bu şəxs 3 qitə və 70 min kilometr məsafə qət edib. Söhbət səyahətçi Ramil Ziyadovdan gedir. Onunla bağlı proqramımız sabah saat 12:00-da Turizm Plus Azın Facebook səhifəsində yayımlanacaq. Belə, hörmətli izləyicilər, bugünə və ümumiyyətlə bu həftəyə olan son xəbərləri diqqətinizə çatdırdım. Bazar ertəsi görüşənə dək. Sağ olun.